Salam hörmətli izləyicilərimiz. Bu gün mən sizə iki otaqlı belə bir ev təqdim edirəm. Biz daxil olaq evimizin içərisinə. Bax, evimizin içərisinə daxil olanda bax, belə bir yeri var. Yəni burada kombi qoyulur. Belə həyət kimi, yəni eyvan kimi bir yerdir. Hə, daxil olan kimi sağ tərəfdə bax belə kuxnamız var. Evimizin bir otağıdır bura. Belə bir xırda pəncərəsi də var. Hörmətli izləyicilərimiz, bu bizim evimizin ikinci otağıdır. İki otaqlı. Burada hamam tualetidir. Evimiz start və 34 min manata çıxartdıq satışa. Real alıcıya cüzi endirim olunacaq. Sağ olun, kanalımıza abunə olmayı unutmayın.